Yaradılış 43-cü fəsil. Misirə ikinci səfər. Kənan torpağında aclıq güclənmişdi. Qardaşların Misirdən gətirdiyi buğda yeyilib tükənəndə ataları onlara dedi: "Yenə gedib bizə bir ərzaq alın." Yahuda ona belə söylədi: "O adam bizə ciddi xəbərdarlıq eləyib dedi ki, əgər qardaşınız sizlə gəlməsə, gözümə görünməyin. Əgər sən qardaşımızı bizlə göndərsən, gedib ərzaq alarıq. Amma onu göndərməsən, getməyəcək. Çünki o adam bizə dedi ki, qardaşınız sizlə gəlməsə, gözümə görünməyin." İsrail dedi: "Niyə o adama daha bir qardaşınız olduğunu bildirib mənə pislik elədiniz?" Onlar dedilər: "Bu adam özümüz və ailəmiz barədə dəfələrlə bizə belə suallar verdi. İndi atanız sağdırmı? Başqa qardaşlarınız varmı?" Biz də onun bu suallarına cavab verdik. Ağlımıza gələrdi ki, o bizə qardaşınızı gətirin deyəcək. Sonra Yahuda atası İsrailə dedi: "Uşağı mənlə göndər ki, qalxıb gedək. Sən də, biz də, uşaqlarımız da ölməyib sağ qalarıq. Mən ona zamin dururam. Onu məndən tələb eləyərsən. Əgər onu sənin yanına gətirib qarşında dayandırmasam, ömrüm boyu önündə təqsirkar olacağam. Çünki biz gecikməsəydik, indi 2 dəfə gedib qaydardıq." Ataları İsrail onlara dedi: "Əgər belədirsə, bunu eləyin. Torbalarınızda bu torpağın ən yaxşı məhsullarından o adama hədiyyə olaraq bir qədər balzam, bal, ədviyat, ətriyat, püstə və badam götürün. Özünüzlə 2 qat artıq pul götürün. Çuvallarınızın içində geri qaytarılmış pulu öz əllərinizlə aparıb verin. Bəlkə bir səhv olub. Qardaşlarınızı götürüb gedin və o adamın yanına qaydın. Külli ixtiyar Allah o adamda sizə qarşı mərhəmət oyandırsın. O da digər qardaşınızı və Binyamini sizə təhvil versin. Mən uşaqlarımdan məhrum olacağamsa qoy olum." Qardaşlar özləri ilə hədiyyə və 2 qat artıq pul götürdülər. Binyamini də götürüb qalxdılar və Misrə gəlib Yusifin önündə durdular. Yusif Binyamini onlarla bərabər görəndə öz ev nəzarətçisinə dedi: "Bu adamlar ev apar və heyvan kəsib hazırla. Çünki onlar mənlə nahar eləyəcəklər." O adam Yusifin dediyini əməl elədi. Bu adamları Yusifin evinə apardı. Bu adamlar Yusifin evinə aparıldıqları üçün qorxub dedilər: "Keçən dəfə çuvallarımızda geri qaytarılmış pul üstündə bizi aparırlar. O istəyir ki, bizə qarşı bəhanə tapıb üstümüzə düşsün. Bizi özünə qul eləsin və eşşəklərimizi alsın." Onlar Yusifin ev nəzarətçisinə yaxınlaşdılar və evin astanasında ona belə söylədilər: "Ey ağamız, keçən dəfə biz ərzaq almaq üçün gəlmişdik. Ancaq gecələdiyimiz yerə çatdığımız zaman çuvallarımızı açıb gördük ki, hər birimizin pulu, çəkisi əski olmayaraq çuvalımızın içindədir. İndi onu öz əllərimizlə geri qaytarırıq. Ərzaq almaq üçün özümüzlə başqa pul da gətirmişik. O pulusa çuvallarımıza kimin qoyduğunu bilmirik." Ev nəzarətçisi dedi: "Narahat olmayın, qorxmayın. Özünüzün və atanızın Allahı sizə çuvallarınızda xəzinə verdi. Pulunuz mənə gəlib çatdı." Sonra Şimeonu onların yanına gətirdi. O adam qardaşları Yusifin evinə gətirdi. Ayaqlarını yumaq üçün onlara su verdi və eşşəklərinə yem verdi. Qardaşlar Yusif nahara gələnə qədər hədiyyəni hazırladılar. Çünki orada yemək yeyəcəklərini eşitdilər. Yusif evə gələndə onlar hədiyyəni otağa gətirib təqdim elədilər. Onun önündə yerə qədər əyilib səcdə elədilər. Yusif onların kefini soruşub dedi: "O dediyiniz qoca atanız salamatdırmı? Hələ də yaşayırmı?" Onlar dedilər: "Sənin qulun atamız salamatdır, hələ də yaşayır." Onlar Yusifə əyilib təzim elədilər. Yusif başını qaldıranda öz anasının oğlu olan qardaşı Binyamini görüb dedi: "Mənə söylədiyiniz kiçik qardaşınız budurmu?" Sonra Binyaminə dedi: "Ey oğlum, Allah sənə lütf eləsin." Yusif tələsi oradan çıxdı. Çünki qardaşını görəndə ürəyi sızladı. Onu ağlamaq tutdu və otağa girib orada ağladı. Sonra üzünü yuyub çıxdı. Özünə gəlib dedi: "Yemək gətirin." Yeməyi ona ayrıca, qardaşlarına ayrıca, onunla birgə yeyən Misirlilərə isə ayrıca qoydular. Çünki Misirlilər İbranilərlə birgə yemək yeməzdilər. Bu, Misirlilər üçün iyrənc bir şey idi. Qardaşlar böyük kiçiliyinə görə Yusifin huzurunda oturdular. Onlar bir-birlərinə baxıb çaşdılar. Yusifin önündəki yeməklərdən onlara pay ayrıldı. Amma Binyaminin payı onların hər birinin payından 5 qat artıq idi.
Onlar yeyib içdilər və onunla bərabər xoş vaxt keçirdilər.